Mən məsumu Velçin, Cahangiroğlu, Daşmaz kənd sakiniyəm. Bu da kim? Burası. Bu da tanış olun, bu hökumətin mənə verdiyi Zokkur. Zokkur. Gəl, təfərdən bir qasında iki. Bir qasında iki. Görürsəm, 485 nömrəli bu Zokkur. Buna mən bir aydan çoxdur baxıram. Dərmanın, mərmanın, nəyə varsa vermişəm. Birinci gün də açıb suya buraxıram, bu dəcək. Yəni, açıb suya buraxmışam, yıxılıqdır burada. Qızam, qoca payxır bu, budur. Hökumətin mənə yardımıdır. Mən olan balamın 5 dən presini də mola verilər. Presini də babudan. İyi ki, budur, 22 kişidə də heç nə yoxdur. Dəfələ görək. Bax, bunu ağzına tut, ağzına. Bax, yaxşı yaxından tut. Bax, baxın bunun dişinə. Baxın bunun dişlərinə, bu yetimin. Biraz içəri o tərəfdəcək. Hə. Babud, bunun yetimin dişi yoxdur, diş söhbəti yoxdur. Diş damağının içində, bax, bu dağını. Damağının içində, bu damaqdan bərabər bunun şeyşi yoxdur. Bunun dişi yoxdur. Bunu gətirib məlum etdilər, bax. Duradı bu. Çək. Bu da ikincisi Zokkur. Bax. Bu da bu. Bu da bu ikinci Zokkur. Hökumətin mənə verdiyi bu Zokkur. Hə. Bundan mən 6 dənə bala saxlayacağam. Bunu da hökumətə də pul ödəyəcəm. Bunu da zəlləyəcəm. Bu da daha gəzən mənə yoxdur. Hə. Bu mənə verdiyi Zokkur. Bu isə bu ölür. Bəlkə də bu tamamdır. Bu duranmır. Aldım. Tuz. Hə, bu duranmır. Çəkəcəm. Bu ölür, bu duram. Bu, suya çıxartmışam ki, su içsin, ha, bura qapını alın, bitəri gəldi. Yox, yoxsa bu ölür. Çək, yaxşı çək, burasın, burasın, başını görsün, hər yerini çək. Gözəl Zokkur, bunun sizin mərfatınız olsun, yiyirsiniz. Heç olmasa verməyin də, bu zülmü bizə verməyin də. Yiyirsiniz nə varsa yiyin, amma belə eləm, bizə zülmü verin. Qoyun, heç olmasa özümüzün həyatından yaşayaq. Gəldi, yağı başlıq ki, bizə yardım edin, balaları saxlamaq. Gətir, dur, verir. Duram. Allah görmür bunu. Hə. Heç. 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 Hə. Söndürmə, bilmirəm narım. İndi